Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Enerji təminatı məsələləri işçi qrupunun iclasında Şuşanın qışa hazırlığı müzakirə olundu. Füzulinin işğaldan azad edilən ərazisində xeyli silah, sursat, tank əleyhinə raket sistemi aşkarlandı. 5.917 hektar işğaldan azad edilən ərazidə mina təmizləmə işləri aparılıb. Ağdam elektrik xətti və Qubadlıda əkin sahəsi tam təmizlənib. Vətən müharibəsində Gəncədə zərər görən tikillərin bərpası yekunlaşır. Əvvəlkindən olduğu dərəcədə çox keyfiyyətli işlər görülür. Kolonları əkilir, kəmərlər verilir. İndi hal-hazırda tavana başlayırlar, tavanı qoyacaqlar, deyəkdir öncədən. Ölkəmizdə COVID-19-dan 28 nəfər vəfat etdi. Gün ərzində 49.799 nəfər vaksinasiyadan keçdi. İndi isə daha ətraflı. 30 oktyabr 2020-ci il, ötən ilin bu günü Azərbaycan ordusu uğurlu hərbi əməliyyatların davam etdirirdi. Cəbhədən sevindirici xəbərlər gəlirdi. Vətən müharibəsinin 34-cü günü Cəbrayıl rayonunun Xudavərdili, Qurbantəpə, Şahvələtli, Xubyarlı, Zəngilan rayonunun Aladin, Vecnəli, Qubadlının Kavdadıq, Məmər, Mollalı kəndləri işğaldan tam azad edilib. Gecə ərzində döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərindən davam edirdi. Müxtəlif istiqamətlərdə düşmənin xeyli canlı qüvvəsi və texnikası məhv edilərək sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələri Göranboy, Tərtər, Ağdam, Ağcabədi və Göygöl rayonlarının ərazisini ağır artilleriya qurğularından atəşə tuturdu. Ağgöl və Göygöl milli parklarının ərazisində yanğınlar baş verdi. Buna baxmayaraq, Azərbaycan xalqının əzmini qırmaq mümkün olmadı. Ordumuz 44 gün ərzində qələbəyə doğru yürüşünü davam etdirdi. Mina təmizləmə agentliyi işğaldan azad edilən torpaqlarda indiyədə 5.917 hektar ərazini minalardan təmizləyib, 26.931 mina və partlamamış hərbi sursat aşkarlanıb. Bu barədə əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi üzrə işçi qrupun növbəti iclasında məlumat verilib. Bildirilib ki, Ağdam elektrik xətti və Qubadlı rayonunda əkin sahəsi tam təmizlənib və 1.020 hektarlıq ərazi adiyyəti üzrə təhvil verilib. İclasda Fövqəladə Hallar Nazirliyi və Dövlət Sərhəd Xidməti tərəfindən həyata keçirilən mina təmizləmə əməliyyatları barədə də məlumat təqdim olunub. Mexaniki vasitələr və mina təmizləmə avadanlıqları işğaldan azad edilən ərazilərdə fərqli relyef şəraitində test edilməsinin nəticələrinə dair hesabatlar hazırlanaraq, vahid texniki siyasətə uyğun olaraq alınması məsələləri də müzakirə edilib. Qeyd olunub ki, maarifləndirmə tədbirləri və göstərilən ümumi fəaliyyət nəticəsində son aylarda mina hadisələrinin azalması müşahidə olunur. Enerji təminatı məsələləri işçi qrupun iclasında isə Şuşanın qışa hazırlığı müzakirə olunub. İstilik qazanxanalarının tikintisində hazırki vəziyyət barədə məlumat verilib. Qazanxanaların noyabrdan istilik mövsümünə tam hazır olacağı bildirilib. O da vurğulanıb ki, Qarabağ və Şərqi Zəngəzurun enerji təminatında bərpa olunan enerji mənbələrindən maksimum istifadə nəzərdə tutulur. Enerji tələbatı və təchizat ssenarisinin müəyyənləşdirilməsi məqsədi ilə 3 ssenari üzrə təhlillər aparılıb. Füzuli rayonunun işğaldan azad edilən ərazisində xeyli partlamamış silah sursat aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Bərdə Regional qrupundan verilən məlumata görə Füzuli rayonu polis şöbəsinin əməkdaşları rayonun işğaldan azad edilən ərazilərində 3 avtomat, 2 pulemyot, 2 qumbaratan, 1 faqot tank əleyhinə idarə olunan raket sistemi, 185 müxtəlif növ mərmi, 75 partladıcı və 4100 müxtəlif çaplı güllələr aşkarlayaraq adiyyəti üzrə təhvil veriblər. Düşmən Azərbaycan ordusu qarşısında dayana bilmədiyindən silahlarını da qoyub qaçdı. 30 il işğal altında qalan yurt yerləri igid oğulların qəhrəmanlığı, şəhidlərin qanı bahasına azad edildi. Lirikdən olan kapitan Cəlil Cavadov da vətən yolunda canından keçən qəhrəmanlardan biridir. Anım günündə onun şücaətindən danışılıb, eləcə də xatirəsinə inşa edilən abidə bulaq kompleksinin açılışı olub. Şəhid kapitan Cəlil Cavadovun anım mərasimində ailə üzvləri, Müdafiə Nazirliyinin əməkdaşları, qazilər, ictimaiyyət nümayəndələri iştirak edirdi. Anım günü onun və digər şəhidlərin xatirəsinə tikilən bulaq və abidə kompleksinin açılışı oldu. Xatirə kompleksində mərmər lövhə üzərində lirikdən 48 vətən müharibəsi şəhidinin şəkli əks olunub. Cəlil Cavadov da onlar arasındadır. Bugün biz qürur duyuruq ki, mənim qardaşım Cəlil Cavadov, eləcə də onun
kimi hərbiçi yoldaşlarının öz qanı bahasına, canı bahasına azad etdikləri o torpaqlar, hansı ki düşmən tərəfindən neçə illər ərzində xarabalığa çevrilmişdi. Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə abadlaşdırılı sürətlə. Lirkin Xəlfəkücə kəndində doğulub boya başa çatan Cəlil Çağadov əvvəlcə Naxçıvansk adına hərbi liseyi, sonra hərbi ali məktəbi bitirib. Vətən müharibəsinə tabur komandirinin müavini vəzifəsində qoşulan 32 yaşlı kapitan Füzuli Qubadlı Cəbrail Hadurd istiqamətlərində rəşadətlə döyüşüb. Oktyabrın 27-sində Qırmızı Bazar qəsəbəsi istiqamətində gedən döyüşlərdə şəhid olub. Ağır bir tapşırıq aldıq. Bizim cənab kapitanımız, mərhum şəhidimiz özü şəxsən bu qrupa rəhbərliyi eləmək üçün könüllü olaraq gəldi və bizim 14 nəfərli qrup seçildi. 14 nəfərli qrupa rəhbərliyi elədi. Əvvəlki döyüşlərində çox mərd cəsarətcəsinə döyüşmüşdü. Cəlil Cavadov mənim şəhid övladlarım, İmanla Bəhrəmin komandiri olub. Həm döyüşdə, həm əskərlik xidmətlərində onların böyük xidmətləri olub. Cəlil Cavadov elə bir komandirdir ki, o hər zaman şəhidlərinə, bircə bunu bir əskərlərinə hər zaman tövsiyəsi olardı ki, hər bir əskər vətən üçün doğulub. Hər bir əskər vətən yolunda qanını, canını da verməlidir. Əskər və komandir olsa da vətəni qorumalıdır. Kapitan Cəlil Cavadovun qəhrəmanlığını dövlətimiz də yüksək qiymətləndirib. Dövlət başçısının sərəncamları ilə ölümündən sonra igidliyinə görə, Füzulinin, Cəbrailan, Xocavəndin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Əfsanə Mehdiyeva, Xəbərlər. Ermənistan Silahlı Qüvvələri isə Azərbaycanın yaşayış məntəqələrinə atəşə tutub dinç insanları qətlə yetirməkdə müharibə cinayətləri törədirdilər. Hətta keçmiş cəbhə xəttindən xeyli uzaqda olan Gəncə şəhəri də artilleriya zərbələrinə məruz qaldı. Mənfur düşmənin atdığı raketlər qədim şəhərimizdə yaşayış və qeyri-yaşayış evlərinə küllü miqdarda ziyan vurub. Dövlətin iqtisadi imkanları nəticəsində müharibədən dərhal sonra zərərin aradan qaldırılmasına başlanıldı. Artıq tikinti işləri yekunlaşmaq üzrədir. Respublikamızın 11 şəhər və rayonunda olduğu kimi Gəncədə də 44 günlük vətən müharibəsi dönəmində Ermənistan tərəfinin təcavüzünə məruz qalaraq evləri dağıdılmış vətəndaşlarımızın tam və ya qismən şəkildə, eləcə də əsaslı şəkildə evlərinin tikintisi işləri sürətlə davam etdirilir. Ermənistan Silahlı Qüvvələrinin təcavüzü zamanı Gəncədə ümumilikdə 3800-dən çox yaşayış və qeyri-yaşayış obyekti dağıdıldı və ya qismən ziyan gördü. Zərər görən tikililərin 3200-ə yaxınında təmir bərpa işləri artıq yekunlaşıb. Yenidən inşa edilən 12 yaşayış evinin tikintisi isə tamamlanmaq üzrədir. Erməni terroru nəticəsində evim qəzalı vəziyyətə düşdü. Çox gözəl, keyfiyyətli, qabaqçı şəraitindən də gözəl şəraitindən tikilir. Yəni ki, yaxın müddətlərdə biz də evimizə köçüb sevinərik. Evimiz 5 otaqdır, 2 mərtəbəlidir. Kürsülü padvalı var, çox rahatdır. İnşallah tezliklə tikilər, biz də evimizə yığılarıq. Yaxın günlərdə 22 evin, həmçinin bir bağçanın inşasına başlanılacaq. Hazırda 500-dən çox tikili üzrə təmir bərpa işləri davam edir. Ev çox bərbat vəziyyətə düşmüşdü, bütün divarlar qəzalı idi, sağ olsunlar təmir bərpa edirlər. İşlərin gedişatı, keyfiyyəti çox gözəldir. Əvvəlkindən olduğu dərəcədə çox keyfiyyətli işlər görülür, kolonlar əkilir, kəmərlər verilir. İndi hal-hazırda tavana başlayırlar, tavanı qoyacaqlar bir həftə 10 günə. Qeyd edək ki, 11 şəhər və rayon ərazisində Ermənistan Silahlı Qüvvələrinin təcavüzü nəticəsində ziyan dəymiş tikililərin inşası və təmir bərpa işləri Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin nəzarəti altında həyata keçirilir. Həmin ərazilərdə 13000-dən çox tikiliyə ziyan dəyib ki, hazırki mərhələdə onlardan 11750-dən çoxunda tikinti və təmir bərpa işləri artıq yekunlaşdırılıb. Xaliq Qurbanlı, Sədan Zeynalov, Samir Oruc, Xəbərlər.
Buraxılışımız devam edir. Ülkemizde COVID-19 ile bağlı statistikaya nəzər salaq. Bugün daha 2189 nəfər koronavirusa yoluxub, 1585-i sağalıb, 28 nəfər isə vəfat edib. 29686 nəfər aktiv xəstə var. Son sutkada yeni yoluxma hallarının aşkar edilməsi ilə əlaqədar 14051 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Operativ qərargah COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyəti də açıqlayıb. Bugün daha 49799 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 36837, ikinci mərhələ üzrə isə 12962 nəfərdir. Ümumilikdə vurulan vaksinlərin sayı 9617755-dir. Nadir və nəsli kəsilmək təhlükəsi olan heyvanların artırılması və onların tarixən məskunlaşdıqları ərazilərdə köçürülməsi üçün bir sıra layihələr həyata keçirilir. Nəticədə ceyranların da sayı artırılır. Layihə çərçivəsində növbəti addım Şirvan Milli Parkından gətirilən ceyranların Samux Ovçuluq Təsərrüfatının ərazisinə buraxılması olub. Bununla da təsərrüfat ərazisində ceyranların sayı 800-ə çatıb. Samux Ovçuluq Təsərrüfatının ərazisinə növbəti dəfə ceyranların təbii artımını təmin etmək məqsədi ilə Şirvan Milli Parkından gətirilən 5 baş ceyranın əraziyə buraxılması mərhələsindəyik. Hazırda ceyranlar əraziyə ilk dəfə gəliblər və buraxılması təmin olunur. Azərbaycan təbiətinin incilərindən sayılan ceyranları qorumaq və təbii yolla sayının artırılmasına nail olmaq. Bu məqsədlə 2010-cu ildən xüsusi layihənin icrasına başlanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Heydər Əliyev Fondu, Aidiyyə İctimai Birliyi və Ümumdünya Vəhşi Təbiət Fondunun Azərbaycan nümayəndəliyinin dəstəyi ilə ceyranların yayılma arealı genişləndirilir. O onun balası idi. Ceyranların ölkəmizdə, eləcə də Cənubi Qafqazda tarixi məskənlərinə qaytarılması proqramı uğurla icra olunur. Şirvan Milli Parkı ərazisindən tutulan ceyranlar bundan əvvəl Acınohur Sarıca düzünə, Bozdağ silsiləsinə, Ağgöl və Abşeron Milli Parklarına, Qobustan yaylasına buraxılıb. 40500 hektar ərazisi olan Samux Ovçuluq Təsərrüfatında da ceyranların yaşamaları üçün münbit şərait var. Ümumiyyətcə, Samux Ovçuluq ərazisində təxminən 700-800-ə yaxın ceyran var. Biz məhz bu ərazilərə təxminən 3 il bundan qabaq buraxdığımız 40 ceyrandan işçilərimiz tərəfindən, həm də öz apardığımız monitorinqlər tərəfindən müşahidə edirik ki, bu ərazilərə artıq bu ceyran adaptasiya olunubdur. Təxminən bizim müşahidələrimizə görə 70-75-ə yaxın 3 ildə təxminən ümumi bir 30 dənə əlavə artım müşahidə eləmişik. Əraziyə buraxılan ceyranların ilk növbədə sağlamlıqları yoxlanılır. Eləcə də hər birinin boynuna izləmə cihazı yerləşdirilir. Bu ceyranların harda olduğunu bilməyə və vəziyyətlərini nəzarətdə saxlamağa imkan verəcək. Xaliq Qurbanlı, Sədan Zeynalov, Nuray Mustafa, Xəbərlər. Təbiətin gözəlliyinin ardınca incəsənətdən, sənətin gözəlliyinə danışacağıq. Buraxılışımızın sonuncu süjeti bu barədədir. Sizi Zaqatalada filoqrafiya sənəti ilə məşğul olan gənclə tanış edəcəyik. Elə də geniş yayılmayan, ölkəmizdə də son illərdə gəlib çıxan bu sənət növü barədə məlumatınız varmı? Yoxdursa, əməkdaşımız Nigar Davudovanın hazırladığı süjetə elə birlikdə baxaq. Taxta, mismar, kəlbətin və çəkic. Əslində, dülgərə lazım olan bu alətlərə və materiallara bir də rəngli saplara əlavə edəndə filoqrafiya alınır. Amma gərək rəssamlıq bacarığınız, zövqünüz, həvəsiniz və səbriniz də olsun. Yalnız bu halda ortaya yaxşı əsərlər çıxa bilər. Zaqatalalı Sərvin Yəhiyev bunu bacarıb. Mənim uşaqlıqdan müxtəlif belə əl işlərinə, sənətlərə marağım var. Bu sənətlərdə təsadüfən sosial şəbəkələrə rast gəldim. Xarici birisinin videosu qarşıma çıxdı və diqqətimi cəlb elədi və özümü yoxlamaq istədim. Və lazım olan ləvazimatları aldım, mismar, ip, taxta aldım və özüm üçün yoxladım və yoxladıqdan sonra gördüm ailəmdəkilər, yaxınlarım bir sözlə hamı bəyəndi.
Sərvin 2 ilə yaxındır ki, bu sənətlə məşğul olur. İndiyə qədər 40-dan çox əsər hazırlayıb. Sifarişlərə uyğun olaraq mövzular da dəyişir. Daha çox milli atributlara və vətənpərvərlik mövzusunda əsərlərə marağı var. İşə başlamaq üçün əvvəlcə eskiz hazırlanıb taxtaya köçürülür. Sonra xətlər boyu mismar vurulur. Bunun ardınca rəngli saplar mismarların arasından keçirilməklə eskizə uyğun əsər yaradılır. Hal-hazırda Azərbaycanın milli atributlarından birisi olan Xarı Bülbül əsərini işləyirəm. Bu əsərdə toxuma işləmini həyata keçirirəm hal-hazırda. Şəklin daha dolğun alınması üçün şəkli, necə deyim, hər tərəfli keçməliyəm, çarpaz, düz. Xarı Bülbül əsərinin hazırlanmasında 1000-ə yaxın xüsusi mismardan və 1 kilometrə yaxın ipdən istifadə olunur. Bu sənət əsərlərinin hazırlanması üçün ölçüsündən və əl əməyinin çoxluğundan asılı olaraq ən azı 2 gün sərf edilir. Yəqin ki, diqqətinizi bu sənətdə istifadə olunan mismarlar cəlb edir. Adi mismar deyil, paslanmayan materialda məhz bu sənət üçün hazırlanan mismarlardır. Xarici ölkələrdən gətirilir. Bir əl işinə 1000-dən çox mismar sərf olunur. Saplar da yüksək keyfiyyətli ipək saplardır. Yalnız belə materiallarla göz oxşayan əsərlər ortaya çıxır. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habilqızı, Xəbərlər. Sonda hava proqnozu ilə tanış olaq. Sabah rayonlarda hava şəraiti yağıntılı keçəcək. Sinoptiklər xəbər verir ki, ara bir yağış dağlıq ərazilərdə qar yağacağı, axşama doğru yağıntının tədricən kəsiləcəyi proqnozlaşdırılır. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 13-18 dərəcə isti. Dağlıq ərazilərdə gecə 3-8, gündüz isə 0-3 dərəcə şaxta olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərinə çatdıracağımız məlumatlar bu qədər. Yeni iş həftəsində görüşmək ümidi ilə salamat qalın.